Değerli dostlar, hörmətli izləyicilər, Ləz dağlarındayıq, 20-ci dalanda. Gördüyünüz kimi artıq bir mərtəbəli 5 otaqlı, yəni 4 yataq, 1 zal, 1 mətbəx, 2 sanitar qovşaq. 161 kvadrat metrlik evimizin artıq tikinti işləri yekunlaşıb. Evin damı işlənilir, daxili suvaq işlənilir. İnşallah 2-3 gün ərzində plastik pəncərələr də qoyulacaq. Və Allahın izindən görürsünüz, hər şey göz qabağındadır. Deməli evin bu növrəsi betondur, 2 qat tollanma gedir. Kəmər beton gedir, kolon qalxıb yüzlərdən. Və inşallah ki 2-3 gün ərzində dam işlərimiz yekunlaşacaq. Allahın izniylə fasad suvaqımız başlayacaq. Hal-hazır daxili suvaqda suvaq işləri gedir. Tam tikinti işlərimizi yekunlaşdırandan sonra artıq başlayacağıq təmir işləri. Hələ ki birinci mərhələ tikinti işləri danışılır. Sonra başlayacağıq təmir işlərinə. Xeyirli uğurlu olsun. Allah sizlərə gözəl evlər nəsib etsin. Fərqi yoxdur bir mərtəbə, iki mərtəbə. Sot ki, ürəyiniz olan evlər Allah sizə nəsib eləsin. Biz də Qızlasar Construction olaraq hər zaman sizin şəffaf formada xidmətinizdəyik. Mən Zahir Nuraliyev. Aşağıdakı nömrələrlə əlaqə saxlayın, qulluğunuzda. Sağ olun dostlar, var olun, izləyin inşallah.